Bakıda yeni yetmə qızın əməli eşidənləri dəhşətə gətirir. Videoda görünən bu qız şəhərin müxtəlif yerindən taksilərə yaxınlaşır və sürücüyə onu dediyi ünvanla çatdırmasını istəyir. O taksi sürücüsünə 2-3 ünvanə gedəcəyini deyir, sonra maşını 9-cu mikrorayonda Tərlan Şadlıq sarayının yaxınlığında yerləşən Favorit yaşayış kompleksinin dayanacağına sürdürür və gözləməsini istəyir. Sürücünün pulunu ödəməmiş, deyir ki, məndə pul kartdadır və bu kimi müxtəlif bəhanələrlə taksilərdən 20-30 manat alıb evə verib gələcəyini bildirir. Beləcə qaraşdan liftə daxil olur. Bir müddət liftlə aşağı-yuxarı qalxıb düşür və vaxt qazanır. Sonra da binanın qabaq çıxışından çıxır gedir. Bu kadrlar binanın təhlükəsizlik kameralarına əks olunub. Həmin ərazidəkilərin dediklərinə görə bu qız həftədə 5-6 dəfə fərqli taksi sürücüsü ilə bu əraziyə gəlir.